Türkiyəyə 100 ədəd yeni təcili tibbi yardım avtomobil cihazı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən alınmışdır. Bunlardan 66-sı sadə differensiallı, 3-ü psixiatrik, 20-si reanimobil, 1-i portativ rentgen aparatlı, 10-u isə perinatal küvezlidir. Yeni alınmış reanimobillərin ən böyük üstünlükləri ondan ibarətdir ki, ağır vəziyyətdə olan pasientlərin daşınması zamanı hətta yolda xəstəyə müdaxilə üçün ən yüksək tibbi avadanlıqlarla təchiz olunub. Müxtəlif psixi pozuntulardan əziyyət çəkən pasientlərin daşınması üçün də təcili tibbi yardım avadanlıqları alınmışdır ki, burada müxtəlif aqressiv hərəkətlərə meyilli şəxslərin təhlükəsiz şəkildə daşınması üçün xüsusi qəfəslər vardır. Agentlik tərəfindən satın almış avtomobillər təbibə təhvil verildikdən sonra bölgü təbibi tərəfindən həyata keçiriləcək.